Biz DOST mərkəzinin stendinin qarşısındayıq və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 6 yeni elektron arayış xidmətini təqdim edir. Bu haqda bizə ətraflı məlumatı Nazirliyin şöbə müdiri Kənan Əkbərov çatdıracaq. Kənan, mənim xoş gördük. Xoş gördük. Deməli, qeyd etdiyiniz kimi artıq biz 6 növ elektron arayışı vətəndaşların istifadəsində təqdim edirik. Bu aktual çərçivəsində vətəndaşların şəxsiyyət vəsiqəsini oxuyucuya yaxınlaşdıraraq kioskdan elektron arayışı əldə etmək üçün imkan yaradmışıq. Burada vətəndaş öz şəxsiyyət vəsiqəsini oxuyucuya oxutduqdan sonra məlumatları Daxili İşlər Nazirliyinin informasiya sistemindən əldə edilir. Sosial internet portalına keçid edərək arayışları əldə edə bilər. Yəni bu sosial internet portalından evdən də daxil olaraq məlumatları əldə edə bilər login parol vasitəsilə. Sadəcə olaraq burada rahat olması üçün biz kiosk vasitəsilə təqdim etmişik. Elektron arayış bölməsindən arayışın növünü seçə bilər, pensiya, müavinət, təqaüd, maddi yardım, avtomobil, bir dəfəli ödəmə ilə bağlı hazırda arayışları yerləşdirmişik. Son etibarlıq tarixini qeyd etməlidir, hansı tarixə qədər arayışı etibar olmasını istəyir. Viza almaq üçün, kredit almaq üçün digər seçimlərindən birini edə bilər, arayışın təqdim olunacağı ünvanlı və ya ümumi seçimini edə bilər. Təsdiqlədikdən sonra isə arayışı formalaşdırılır və arayışı əldə edə bilir. Biz ilkin olaraq 6 arayışı, elektron arayışı təqdim etmişik. 2 arayışı daha əvvəldən formalaşdırmışdıq. İş yerinə dair arayış və 50 ilə bağlı arayışları elektron formada əldə edə bilirdilər. Bu arayışların sayı ilin sonuna qədər 15-ə çatdıracaq. Növbəti ildən isə 30 növ arayışı biz artıq vətəndaşların istifadəsinə verəcəyik. Bununla da Nazirliyin mərkəzləşmiş elektron informasiya sistemində toplanmış bütün məlumatlar əsasında vətəndaşlar elektron formada arayış əldə edə biləcəklər. Kənan bəy, artıq mən belə başa düşdüm ki, həm DOST mərkəzinə gələrək bu işi həll edə bilərlər, həm də ki, evdə olduqları zaman internetə qoşularaq. Yəni biz Nazirliyin bütün struktur bölmələri üçün bu imkanı yaratmışıq. Nazirliyin bütün sənəd dövriyyəsi, çağrı mərkəzi, qəbulat sistemi üzrə məlumatlar sosial internet portalına inteqrasiya olunub. Yəni vətəndaş məlumat almaq üçün bizim istənilən bir qurumumuza yaxınlaşdı, arayışı əldə etmək üçün növbəlliyə əsasında, yəni qəbulat sistemi vasitəsilə məlumatı əldə edə bilər. Elektron arayış vahid mərkəzləşmiş sistemdən formalaşdırılır və vətəndaşa təqdim edilir. DOST agentliyi Bakutel 2019 sərgisində də öz stendi ilə fəaliyyətini davam etdirir. Biz düşündük ki, bu platformanın, bu yeniliyin sosial xidmətlər sahəsində bir inqilabi yeniliyin məhz burada, bu Bakutel sərgisində nümayiş etdirilməsinə ehtiyac var və bu yalnız nümayiş etdirilmə deyil. Gördüyünüz kimi bizim buradakı stendimizdə real rejimdə insanlara DOST mərkəzində hansı xidmətlər göstərilirsə, həmin xidmətlərin hər birindən burada da yararlanmaq mümkündür və burada bir informasiyanı da verim ki, bunun üçün yaşayış yerindən, qeydiyyat ünvanından asılı olmayaraq hər bir Azərbaycan vətəndaşı yaxınlaşaraq bu xidmətlərdən istifadə edə bilər. Məlum olduğu kimi bizim ilk DOST mərkəzimizdə yalnız Yasamal və Sabahi rayonlarının sakinlərinə xidmət göstərilir. Burada isə artıq qeydiyyat ünvanından asılı olmayaraq bütün hər bir Azərbaycan vətəndaşı DOST xidmətlərindən yararlanmaq imkanı əldə edir. Qurumun mətbuat katibi qeyd etdi ki, yaxın zamanda paytaxtda ikinci DOST mərkəzinin açılışı da gözlənilir. Xəzər rayonunda açılacaq bu DOST mərkəzi və həmin bu DOST mərkəzində də həmin rayonun sakinləri bütün sosial sahəyə aid olan xidmətlərin hər birindən real rejimdə istifadə edə biləcəklər və bu xidmətlər hər biri bir pəncərə sistemi ilə şəffaflığa riayət olunmaq şərti ilə çox rahat və operativ şəkildə hər bir insana, hər bir vətəndaşa göstəriləcək. Qeyd edək ki, yaxın 5 il ərzində ölkə ərazisində 31 DOST mərkəzi yaradılacaq.